Bugün 28 aprel həmçinin Ümumdünya Əməyin Mavizəsi günüdür. 2013-cü ildən Beynəlxalq Əmək Təşkilatı tərəfindən bütün dünyada olduğu kimi Azərbaycanda da hər il qeyd olunur. Ölkəmizdə əməyin mavizəsi ilə bağlı dövlət siyasəti ümumbəşəri prinsiplərə əsaslanır. Əməyin mühafizəsi gününün keçirilməsində əsas məqsəd bir tərəfdən istihsalatda baş vermiş bədbəxt hadisə, peşə xəstəliyi nəticəsində dünyasını dəyişmiş, həlak olmuş insanların əziz xatirəsini yad etmədikdə, digər tərəfdən isə əmək şəraitinin yaxşılaşdırılması, yəni istihsal mədəniyyətinin təbliği və maarifləndirilməsi məqsədi daşıyır. Hər il dünyada istehsalat qəzalarında təxminən 2 milyon nəfər insanın həlak olması, 160 milyondan çox insanın peşə xəstəliyinə məruz qalması əməyin təhlükəsizliyi məsələsinin vacibliyini daha da aktuallaşdırır. Ölkəmizdə bu ilin 3 ay ərzində Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Əmək Müfəttişliyi xidməti tərəfindən istehsalatla əlaqəli 31 bədbəxt hadisə qeydə alınıb. Sevindirici məqam ondan ibarətdir ki, 9 saylı region üzrə Əmək Müfəttişliyinə aid olan Lənkəran, Astara, Lirik rayonlarında heç bir iş qəzası və xəsarət qeydə alınmayıb. 2015-ci ilin noyabr ayından etibarən 2 il müddətinə sahibkarlıq sayəsində aparılan yoxlamaların dayandırılmasına baxmayaraq, 9 saylı region üzrə Əmək Müfəttişliyinə bu dövr ərzində əmək hüquqlarının pozulması ilə bağlı 212 müraciət daxil olub. Bu müraciətlərin əsas mövzusu işçilərin əmək haqqının verilməməsi, əmək hüquqlarının pozulması, qanunsuz işdən azad edilməsi və s. məsələlər olmuşdur ki, bununla bağlı olaraq müfəttişlik tərəfindən müvafiq demək ki, vətəndaşlara izahat və tövsiyələr edilmiş, eyni zamanda lazım gəldikdə isə inzibati məsuliyyət tədbirləri də görülmüşdür. Hər bir vətəndaşın layiqli yaşayış və iş yeri ilə təmin olunması bugün ölkə başçısının uğurlu sosial-iqtisadi inkişaf strategiyasının əsas prioritetlərindən biridir. Bunun nəticəsidir ki, işçilərə sağlam və normal əmək şəraitinin yaradılmasına, əmək mühafizəsinin və texniki təhlükəsizlik qaydalarının təmin edilməsinə, istehsalatda baş verən qəza hallarının, əmək xəsarətinin və peşə xəstəliklərinin qarşısının alınması yönündə ölkəmizdə fəal dövlət siyasəti həyata keçirilir. Aygün Əliyeva, Elşən Əhmədov, Lənkəran.